Hər kəs salamıram dostlar. İlk öncə xahiş edirəm sizdən videomun like eləyin. Kanalıma abunə olun. Nə qədər çox like qələsəz o qədər mənə dəstəyisiz. İndi belə dəyədə istərsiz dəstək olun, sirs olmayın, yenə də var olasınız. Dostlar, demək, e, sual-cavab, suallara cavab verəcəm. Düzdür, e, çoxları məni qınayırlar e, ya soqları da var ki, e, belə deyək də, naxar deyirlər ki, ə, sən başın çıxmır, e, niyə suallara cavab verirsən? Dostlar, e, mən tam tamı tamam Vursaq dağsaq 4 ildir Toyota Prius 20 kozla sürürəm. Eee, Gürcüstanda o vaxtı modda olanda e, belə deyək də, eee, mən ilk Toyota Prius-u Azərbaycanda sürmüşəm. İlk TYT Plus mənim için 2019 yılında gəlib. 19, 20, 21, 22, 4. yılıdır ki, uzunman hakkında sürüyorum Ve ustaların da yanına gedende, ustaların dərinliklerine kadar gedirəm. Yani azından yolda kalanda veya her hansı aşıfka olanda özüm o aşıfkanı aradan kaldırıram. və yolda qalan olur ki, plus sürücüləri var ki, yolda qalırlar, onları saxlayıram, kömək eləyirəm. Mən yəni, onsuz da e, kömək eləmək e, belə dəyətdir, savabdır. İnsandır, yolda qalır, dəstək oluram. Nəsə keçək suallara, cavablara. E, mənə sual verirlər, çox sual verirlər. E, maraqlı sualları seçirəm ki, Çok adamlar bu barədə problemler yanan. Demek e, dostlar, ilk sual bundan var. Benzinimiz kutardı. Benzinimiz kurtardı Ben kesmiş videolarımda çekmişim size Orada nida yazılır. bu monitorda at fault yazılır. Yine benzin bitti. Benzin bitti. E, demək, benzin bitir. Batareykandan gedirsiz. Batareya tam şəkildə ölür. Gəlirsiz, girirsiz zapravkaya. Bax dostlar, diqqətlə mən deyirəm, bax bu gün bir izləyicim, kommentariyalarda baxasız, yazıb bu barədə. Mən imin o izləyiciyə görə video çəkirəm. Batareykanı tam şəkildə sürdüz. Vot-vot axırıncı ipində zapravkaya çatdınız. Axırıncı ipində o maşın tam söndü, xalas toy gedir. Batareykaza da ölür. Çatdınız zapravkaya. Zaprovka'ya benzin vurduz. Bastız maşın xoddanmadı. Bayağı izledim. Sen sualı yaz verim sen. Mən on cevab veririm sənə. Benzin kurtardı, maşın xoddanmadı. Düzdür mü? Tam şekilde ölür. Vurursuz burada ekranda ready yazılır. Readi. Görsüz orada yazılır Readi. Vurursuz yanmır, vurursuz yanmır. Vurursuz yanmır, vurursuz yanmır. 10 tefə, 15 tefə vurursuz. görsün ki maşın heç nə, şit zat heç nə yanmır da. ready zat heç nə yanmır. Düzdür mü? Demə va görsək girdimiz apravkaya keç sizə göstərim bunu şəkildə. Burda görürsüz rea divar. Və bu tam şəkildə ölmüş vəziyyətdə olur. Tam şəkildə ölüb. Deyirsiz, bax ə, mən vurursuz xoddamı, vurursuz xoddamı, vurursuz xoddamı. Onda nə edəmək lazımdır, dostlar? Ee akkumulyatoru ayırırsınız arxadan. Tam şəkildə ayırırsınız. 2 dəqiqə gözləyirsiniz. Beyinə adaptasiya olmalıdır. Benzin qutarıb votovod sürmüsüz, beyin adaptasiya olmalıdır. Düzdürmü? Adaptasiya olunur, təzədən vurursuz onu. E, vurandan sonra o e, 2-3 dəfə zamiloku bağlayırsınız, açırsınız, bağlayırsınız, açırsınız. 2-3 dəfə zamiloku bağlayıb açandan sonra görərsiz orada radi yazılacaq. Yəni heç nə qurtçalamaq lazım deyil. dediğim kimi maşını motorunu açıp ne motorun altından girip üstünden girip böğründen girip dağından girip kabağından girip el değil. özü avtomatikə benzin qutaranda o heyran olur. O elə vaxt da ki olmur ha. U siz 4-5 dəfə sürürsüz, u batareyaklar keyfiyyətdən düşəndə sürürsüz, qılaqıl dirənirsinizsə, o adaptasiya olması, benzin vurursuz, söndürsüz, sağa gedir, yandır, söndür, yandır, söndür. O düzələcək. Ay maşını xoddan mənim kommentarlarıma baxsadınız, bir dənə izləyicimdən həmin onun məsələnin söhbəti gedib. Sonra ikinci sual verirlər. Maşının neçə motordur? Maşın 1.5 motordur, motordu, dostlar. 2 dənə mətori var. Variator motor, yəni batareyka motoru, bir də benzin motor. Maşın həm benzin batareyka ilə, həm batareyka benzinlə köməkləşib gedirlər. Elə vaxtlar üçün sırf qazı yüngül bassaz batareyka ilə işləyir. Bətdən bassaz benzinlə də işləyir. 28 ədəd batareykası var. Batareyka arxadadır. Çox adamlar bilmirlər yazırlar mənə, mən də istəyirəm ki, onlara dostlarıma cavab verim, qoy əzizlərim bilsinlər ki, nə var, nə yox. Sonra ə, sual verirlər mənə ki, batareyka barəsində, yəni batareyka barəsində çox insanlar maraqlanır. Batareyka qiyməti də 50-55 manatdır, dostlar. Gedib 80 manata, 90 manata ilk dəfə alırsınız. Sizi görərlər ki, başa çıxmır, təcəhlimsiz maşını bilmirsiniz. Sizə istifadə eləyəllər bundan əllə 5 manatdır. 60 manatı je brendli şirkətlərdir. Standart gəliş qiyməti budur. Yenə yəni, rahatlıqla olarsınız. Eee sonra sual verirlər mə ABS barəsində. Dostlar, hə ABS-in qiymətləri qalxıb. Mən də e, çox maraqlandım, gördüm. E, Dövləndən bu günə mənə yazırsınız ABS barəsində. Mən ABS barəsində maraqlandım. ABS həqiqətən də qiyməti qalxıb. Mən razıyam. Sonra ə, sual verirlər mənə, bəs bu zapravkalarda satılan ə, bu nə deyirlər o, aktanlar, maqtanlar motorla tökmək lazımdır. Dostlar, yox tökməyin ondan. Çalışın tökməyin. Sonra belədi, problemə rəmələ gələr. Beynimizdə qalar ki, aktdan problem yoxdur. Yəni benzin kifayət qədər 92-ni işlədir təşənnən ondan istədin. Sonra, eee, sual verirlər ki, benzini hardan vurmaq məsləhətdir? Dostlar, benzini Azpetroldan vurmaq məsləhət görürəm. Yəni necə istəyirsiniz siz eləyin. Məsələn, mən imkan olur ki, hər vaxt olur ki, elə bir vəziyyət olur ki, eee, başqa yerdən vurası oluram. Dostlar, Azpetroldan vurun. Azpetrolda keyfiyyətli benzindir. Yəni mən bu reklam eləmirəm ha. Yəni mənim tanışım, dostum deyil. Sadəcə olaraq keyfiyyətli benzindir, ona görə deyirəm. Məsləhət görürəm ki, Azpetroldan vurun benzini. Heç nə qatqı əlavə eləməyin, çünki keyfiyyətli benzindir Azpetroda. Sonra, e, dostlar, yağ barəsində deyəcəm. Mən demişəm, dəvəqə eləyəndə, hər dəfə dəvəqəyəndə bir firmanın eyni cür yağını dəvəqəleyin. 5000 cür yağda dəvəqəleyin, dostlar. Bir də yağı tutun, bir də yağ tökün, bir yağa da dəvəqəleyin. Sual verəcəksiniz niyə görə? Yağ-yağa qarşında ərt bağlayır. Yağ-yağa qarşısında ərt bağlayıb motorun içində problemlər yaradır. Nə qədər bacarsanız eyni yağdan tökün. İmkan daxilində də belə dəyətdə tavovka ilə eləməkdənsə çalışın, eee, vaxt-vaxtında yağ dəyişin. Yəni 5000 keçib tavafqalıq etdiniz və yağ dəyişin, tavafqa eləmayın. Çox təcənnəsli tavafqa eləmir. Ya yerdə tavafqalıq keçsin. Yox, bəs dəmirləri içəridəki matorun içindəki zapçastar qaralaraq onun ərpi çıxır, qarası çıxır, çiki çıxır, yan olmuş dəmirlər çıxır. Nəsə karoseri belə dedi, bir məsləhət məndən məsləhət sizsə, məsləhət odur ki, yağı vaxt-vaxtında dəyişin. Sonra e, bir izləyicim sual verir. E, Bələdiyyədə rul barəsində. Deyir ki, mənim rulum sağa sola ağır işləyir. E, Əziz izləyicim, rulun sağa sağa ağır işləyirsə, hidravlikada və yarrow kolonkada problem ola bilər. Hökmdən rulovoy kolonkaya ustasına, rulovoy ustasına yaxınlaşın ə, sülfur rolavoy ustası olsun. Sülestrin yanına gedib rulu göstərməyin. Rulavoy reklamasına baxın ki, bu insan rolavoy düzəldir. Yəni bizdə bir modda da elektrikin yanına gəlsən, iş görsən, desən, gələn naqladkanı da dəyişin. Gelin naqladkan ustası, tanışım var üstə, usta deyincə axadır. Bak görəm dəyişim də. Və, qaqam dəyişdi getdi bu onun naqladkası. Çalışın nə usta var, öz ustasının yanına gedin. Nə təmiri iş var, həmin ustanın yanına gedin. Sonra sual verilas, stupitsan paçivniki neçədə? Stupitsan paçivniki 120 manatdır. Hər boy yerlərdə tapa bilərsiniz. Yaxşısı orijinalı. Təzəsi var 80 manatdadır, amma orijinalı istəmişi 120 manatdır. Standart 120, 130 manatdır, amma 120 manata verirlər çox yer ala bilərsiz. Sonra mənə sual verirlər sizenka, arxa sizenka hardan tapa bilərəm? Arxa sizenka da ölü kanallar da var, dostlar, 50 manatdır bir dənə otaracaq, 50 manatlı çökərən acəldir. Qabaq sizenka 70 manatdır. Sağ və sol fərq eləmir. Sonra sual verirlər ki, e, bizdə belə deyilir, xəmçik eləndə damı su usu verib, su vurublar, salladıb o nə edəmir onlar. Dostlar, onu dəyişmək lazımdır. Nə edəmir lazım. Çalışın dəyişin. Motora nə yağ tökülür? Mən dostlar biraz e, fikirləşib cavab verəndə, ya fikirləşib sual verəndə e, mən burada əlavə olaraq e, yazılan kommentarlarda sualları oxuyuram ki cavablandırım. Yəni mənə deməyin ki, hə, fikirləşir, ayı uzadır. Yəni dostlar sonra e, müştərimin biri e, takside oturan bir müştərim biri mənə dedi ki, "Bəs maşın almaq istəyirəm." 30 kuza almaq istəyirəm. Ee, 30 kuza ne alım? Ee, ben de dedim ki, ustaya, e, müştərimə, çalış 30 kuza alırsansa, 2012-ci ildən sonra al. Beabrazlı motordur. Valla, Ben de onu bilmirəm. Mən Dilaver ustadan soruşmuşdum. Dedi ki, çalış alırsansa, bir abrazını, Şey al e, 2012'den sonra alsınlar 2012'den sonra olan Belə deyək deyir ki, motoru problemli döyür. Motoru da da e, yaxşı işleyir eləyir. Belə də, incitmir adamı. Hə, sonra e, sol verirlər Dostlar, bunlar da karobka belə deyək də, e, variator karobkadır. E, çox, biri sol verir ki, o gün yazın mənə. bəs, e, bunlar da 1, 2, 3, tiptronika var. Yoxdur dostlar. Bunda tiptronika deyilən söhbət yoldu. Karobka bir dəyəri, bir də neytral, bir də B-dir. Sonra sual verirlər ki, podyomu qalxandan niyə görə B-nə qalxım? B-nə qalxmağı e, mən orada bir video paylaşmışam. B-nə qalxanda dostlar, sırf benzin işdir. Batareya işləmir. Batareya işləyəndə batareya qutarır, benzin xoda düşür, onun da köməyi ilə qalxmağı o problem yaranır. Gecişir, beyni keçir, ya əziyyət çəkir, motor Nagurskaya üçün, qutu Nagurskaya üçün. O deyir, "Beləsiniz ki, batareyakadan istifadə olmus, nə ilə batareya qalsın? Batareya azalmayanda da sırf benzindən işlətsin." Benzindən işlədəndə də e, belə deyək də motor batareya azalmır, rahat görək də, maşın özünü çəkə bilər də bir sözlə. Sonra sol verirlər ki, Toyota Prius, sonra Insight. Dostlar, rahatlığına görə, dözümlüyünə görə, komfortuna görə, yəni belə deyək, konfort deyincə yəni, böyük salona görə, ailəvi maşın olduğuna görə Toyota Prius. İlininə görə, zəfsatların təzə olduğuna görə, bir az da maşınlığı olduğuna görə Honda Insight. Amma Honda Insight-i belə deyək də, e, sürməmişəm, bilmirəm. İnşallah Allah qoysa e, abunələrim tamam olsun, baxışlarım 4000 sayı vursun. İncələmələri başlayacağam. Son 1 ay, 1 ay. Mənim də bir neçə sözləri dostlar. Ancaq maşın bazarı, maşın satış və incələmələri, yəni taksi vloglarını dayandıracam. Ancaq incələmələr siz bax mənə indi baxan hər kəslər, siz kimənə maşın lazımsa, mən bir video çəkəcəm. E, videonun adını qoyacağam kim, nə maşının incələməsini istəyirsə yazsın. Salon, dükan, indi inşallah e, bir e, avtomobil salonu var. Şirkət salonu xahiş edib ki gəlim mən onların maşınlarını incəliyim, çəkilişlərini eləyim, müştərilər üçün eləyəcəm. Sonra bir dostumuz var, sağ olsun. Eee, o da həmçinin yazıb ki, Ravon 2010-2012-lər dəyişib olub Chevrolet R3-lər. İmkan var onun Chevrolet-dən Ravonun fərqini çək, mən onu çəkəcəm. Sonra eee çox güman ki, e, belədiyyətdə tox belə istəyirəm çəkim amma ə, belə deyək də 1 milyonunə qədər qəbul olar. Socar Petroleumda CNC qaz quraşdırılır. İstəyirəm gəyim o quraşdırmanın çəkimi, ustalarla danışım. İnşallah 1000 abunəni 4000 sayda vuran dan sonra o incələmələri eləyəcəm. Qəşəng incələmələr, qəşəng videolar çəkəcəm. Hər gün demək olar ki, incələmələr eləyəcəm. Həm də inşaat belə deyək də Chevrolet Malibu Prius, Xəzər, Can-Can, Jerry, Kia Rio, 4 Farar, e, nə bilmək, qarşı bildiyimiz bütün maşınların incələmələrinə eləyəcəm. Ən çox da Kia Selti yaman yazırlar. Kia Selti, Toyota Corolla Cross, e, şey, e, furgon, bir də Chevrolet Cross. Bunların üçünü məndən çox xahiş eləyirlər. İnşallah e, bu videolarından bələdiyyədə 4000 saatı vurdu. 4000 saatı niyə görə indid verdim? Dostlar, belə deyəcəm də. Mənim e, qazancım taksi fəaliyyətindəmdir. Mən işimi gücümə atıb, e, belə deyə, də, gedib oyuncağımı əldəsəm qazancımdan qalıram. İnşallah abunə sayım çoxalsın, qazancım YouTube-dan gəlməyə başlasın. Mən sizin üçün ideal, ideal belə deyə, də, ideal maşından çəkəcəyəm. Gedib klassik maşından çəkəcəyəm ki YouTube kanalımda heç bir şəxsin kanalında mənim o klassik çəkdik maşınlar olmayacaq. Yəni mənim çəkdiyim o e, belə deyək də maşın e, heç kimdə olmayacaq. Dostlar sağ olun, minnətdaram, var olun. İnşallah kanalıma abunə olun, dəstək olun. Mənə nə qədər dəstək olsanız, mən o qədər qəşəng maraqlı videolar çəkəcəm. Sağ olun dostlar. Allah sizi bədbəzərdən qorusun.